Daşkənddə İqtisadi Əməkdaşlıq Təşkilatının 16-cı zirvə toplantısı keçirilir. Prezident İlham Əliyev tədbirdə iştirak edir. Azadlığımızın carçısı. Bugün Dövlət Bayrağı günüdür. Zəfər günü Bakıda atəşfəşanlıqla qeyd edildi. Həmas qüvvələri Qəzzanın şimalına nəzarəti itirdi. İsrail Müdafiə Qüvvələrinin sözçüsü Daniel Hagari açıqlama verdi. İTV Xəbərin saat 12 olan buraxılışı ilə qarşınızdayıq. Studiyada Ayşən Hüseynovadır. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Prezident İlham Əliyev İqtisadi Əməkdaşlıq Təşkilatının 16-cı zirvə toplantısında iştirak etmək üçün Özbəkistana səfər edib. Daşkənd Beynəlxalq Hava Limanında dövlət başçısını Özbəkistanın baş naziri Abdullah Aripov və digər rəsmi şəxslər qarşılayıblar. Prezident İlham Əliyevin Daşkənddə Pakistan İslam Respublikasının keçid hökumətinin baş naziri Ənvər Ulxaq Kakarla görüşü olub. Dövlət başçısının həmçinin Özbəkistan prezidenti Şavkat Mirziyoyevlə görüşü olub. Özbəkistanın paytaxtı Daşkənd şəhərində İqtisadi Əməkdaşlıq Təşkilatının 16-cı zirvə toplantısı keçirilir. Prezident İlham Əliyev tədbirdə iştirak edir. Özbəkistan Prezidenti Şavkat Mirziyoyev Prezident İlham Əliyevi digər dövlət və hökumət başçılarını qarşılayıb, sonra birgə foto çəkdirilib. Nəzərinizə çatdıraq ki, bu barədə daha ətraflı məlumatı irəliləyən dəqiqələrdə əməkdaşımız Fikrət Doluxanov diqqətinizə çatdıracaq. Bugün Azərbaycanda Dövlət Bayrağı günüdür. Bayraq günü Prezident İlham Əliyevin 2009-cu il 17 noyabr tarixli Azərbaycan Respublikasının Dövlət Bayrağı gününün təsis edilməsi haqqında sərəncamı ilə təsis edilib. Həmin il dekabrın 4-də Milli Məclis noyabrın 9-unu Dövlət Bayrağı günü kimi rəsmiləşdirib. Qürur mənbəyimiz olan üç rəngli ayıldızlı bayraq 27 sentyabr 2020-ci ildə başlayan vətən müharibəsində əldə etdiyimiz qələbədən sonra işğaldan azad edilən torpaqlarımızda dalğalanır. Bu ilin sentyabrında Azərbaycan ordusunun həyata keçirdiyi lokal tipli antiterror tədbirinin nəticəsi olaraq Azərbaycanın suverenliyinin tam bərpası ilə şanlı üç rəngli bayraq Ağdərə, Xocalı, Xankəndidə ucaldılıb. Üç rəngli bayrağımız bugün işğaldan azad edilmiş ərazilərimizin səmasını bəzəyir. İndi biz Laçına bağlanırıq və əməkdaşımız Şöhrət Eyvazov bu bayram abhavasını bizlərə çatdıracaq. Hər vaxtınız xeyir olsun Şöhrət, buyurun eşidirik sizi. Salam, hər vaxtınız xeyir. Bayramımızın mübarəkisi və bütün tamaşaçılarımızı təbrik edirəm. Əslində bu bayram havası 3 gündür ki burada Laçında davam edir və 3 gündür ki biz həmin havanı İTV Xəbər komandası olaraq sizə çatdırmağa çalışırıq. Xatırlayırsınız ki 2 gün əvvəl burada böyük bir bayraq yürüyüşü keçirildi. Bu bayraq yürüyüşü azad edilmiş ərazilərimizdə ilk bayraq yürüyüşü idi ki onu Müdafiə Nazirliyi və Elm və Təhsil Nazirliyi birgə təşkilatçılığı ilə həyata keçirilmişdi. Görürsüz, burada operatordan xahiş edirəm. Evlərin əksəriyyətinin belə deyək, çoxunda bax belə Azərbaycan bayrağı və təbii ki yanında da Türkiyə bayrağı başa dalğalanır. Bu bayraq sevgisinin ən böyük sübutudur və bayraq dövlətimizin atributlarından biri olduğu üçün də elə burada da sevilir və gördüyümüz bax indi biz operatorla biraz irəliyə doğru, küçələrə doğru irəliyirik və görürsüz dirəklərdən də bayraqlarımız asılıb və reliyefin çətinliyini sizə göstərmək istəyirik. Neçə gündür bu barədə az danışmışıq. Bax bu necə ki Azərbaycan əsgəri qəhrəmancasına bu dağlara qalxıb, bu dağlara Azərbaycan bayrağını taxıb. Bax eləcə də sağ olsunlar, inşaatçılarımız da sağ olsun, dövlətimiz də sağ olsun ki, bax belə çətin reliyefdə evləri əvvəlkindən də, əvvəlki Laçından da gözəl şəkildə demək ki, dikiblər, çatdırıblar və yenə qayıdıran bayram abhavasına. Dünən biz burada zəfər gününü qeyd elədik və sizə də müəyyən canlı bağlantılar Laçın bulvarından, Seyrəngahdan canlı bağlantılar elədik. Laçınlıların bayram sevincini çatdırmağa çalışdıq. Bizə elə gəlir ki, bu Laçında olmağın əslində hər günü bayramdır və biz bir daha
Bütün tamaşaçılarımızı bayram münasibətilə təbrik edirik. Ən xoş arzularımızı çatdırırıq. Təşəkkür edirik Şöhrət. Doğrudan da bu mənzərənin şahidi olmaq qürur vericidir. Dənizkənarı Milli Parkda Zəfər günü münasibətilə keçirilən bayram konserti atəşfəşanlıqla davam edib. Bayram atəşfəşanlığını paytaxtın minlərlə sakini izləyib. Səhər saatlarından etibarən böyük sevinç və qürur hissi ilə başlayan Zəfər günü möhtəşəm sonluqla yekunlaşır. Hazırda Dənizkənarı Milli Parkda Azərbaycan ordusunun vətən müharibəsində qazandığı qələbənin 3-cü il dönümü münasibəti ilə möhtəşəm atəşfəşanlıq təşkil olunub. Noyabr Zəfər Bayramı münasibəti ilə Gəncədə atəşfəşanlıq keçirilib, görüntüləri sizə şərhsiz təqdim edirik. Zəngilan rayonunun Ağalı kəndində də 8 noyabr Zəfər günü münasibəti ilə konsert proqramı. Hərbi qənimətlər parkı. Azərbaycan ordusunun mütləq zəfəri bura əks olunub. 3 ildir zəfərimizin simvoluna çevrilən park uşaqdan böyüyə hər kəsin qürur mənbəyidir. Kimlər üçünsə göz dağıdır. Əməkdaşımız Elmira Seyfəddin qızı Zəfər günündə Hərbi qənimətlər parkına gedib və buranı ziyarət edənlərlə həmsöhbət olub. Zirehli texnikanın bütün bu hərbi qənimətlərin arasında biz qəhrəmanlarımızın qanı və cəsarəti ilə əldə etdiyimiz qələbənin qürurunu bir daha yaşayırıq. Onlardakı hər bir işarə bizə müharibənin bir təfərrüatını söylüyor. Bura təkcə hərbi qənimətlərin nümayiş yeri deyil, həm də illər keçsə də bizə qələbəmizi, qisasımızı faktlarla, sübutlarla göstərəcək bir məkandır. Ona görə də zəfərimizin qürurunu bir daha yaşamaq üçün bugün hər kəs hərbi qənimətlər parkına axın edir. Bura vətən müharibəsində qazandığımız böyük zəfəri təcəssüm etdirir. Qələbəmizdə ən çox payı olanlar qazilər, şəhid ailələri, qalib xalq kimi fəxarətlə zəfərimizdən danışır, fərəh və sevinclərini bölüşürlər. Bugün qardaşımı gətirmişəm, buranı fəxirlə gəzirəm. Ona hər şey danışıram. Gedən döyüşlər orada, necə döyüşlər olubdur, necə oğullarımız can verib. Vətən orada nələrdən keçmişik ki, onlar da başa düşsün ki, böyüdücə vətəni necə sevmək lazımdır və bundan sonra vətən üçün nələr etmək lazımdır? Mən özüm birinci Qarabağ müharibəsi iştirakçısıyam, həm şəhid ailəsi, şəhid qardaşıyam. Bugün bizim sevincimizin hüdudu yoxdur. Bugün bağlarımızı gətmişik, bu gözəl günə şahid olsunlar. Ən qürurlu günümüzdür bugün bizim. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Burada bəzi texnikalar var ki, hansı ki biz həmən texnikalara baxırız, adam qürur duyur ki, düşmən tərəfindən əldə etmişik bunları. Mən hər il gəlirəm buraya. Zəfər günü olmasa belə, yəni adi günlərdə buradan keçdiyim zaman adətən gəlib girirəm bura. Mənim də balam hərbiçidir. Bura gedib gəldikcən, özünüz bilirsiniz, danan olan şeydir. Ürəyimiz, fikrimiz onun yanında qalırdı. Elə bax, burada nə qədər maşın, tank var, mənim balam da gətirib. Bugündən bura gəlməkdə bu qürurlu zəfərimizi qeyd eləmək, həm də övladlarımızı bu zəfərlə burada demək olar ki, əyani şəkildə tanış eləmək ki, bizim əskərlərimiz nə cürə cəsarət göstərib, ordumuz nə cürə igidliklər göstəribdir. Ən çox diqqət çəkənlər həm də az yaşlılardır. Vətən sevgisi ilə böyüdülən, keçmiş qələbələri xatırlatmaqla gələcəyə ruhlandırılan övladlar. Mən bura babamla gəlmişəm 8 noyabra özə. Allah şəhidlərimizə rəhmət eləsin. Gəlmişdim ki, görəm ermənilər nətər tankların qoyub qaçıblar. Qorxaqdardır.
bu yekə tanklarla gəlirlər üstümüzə hücum eləyirlər, amma qaçırlar. Fırırlar irəli adımlayaraq, əlləri ilə bir-bir səngər qazalar, Laçını, Şişanı geri aldılar. Əsil şücayəti göstərib onlar. Birlikdə dünyanı səsə saldılar, əsil gedir bizim oğullar. Hərbi qənimətlər parkı bugün qəhrəmanlarımıza qarşı hisslərimizin və qürurumuzun həkk olunduğu məkana çevrilib. Bura gələn hər kəs ordumuzun gücünü, iradəsini bir daha görür. Elmira Seyfəddin qızı Qadir Əliyev, İTV Xəbər. Iğdırda Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimov adına Şuşa Məktəbə qədər təhsil müəssisəsində sinif otağı açılıb. Mərasimdə 8 noyabr zəfər gününü qeyd etmək və sinif otağını açmaq üçün məhz bu günün xüsusi olaraq seçildiyi diqqətə çatdırılıb. Tədbirdə çıxış edənlər əsas məqsədin əmanət olunan müqəddəs torpaqları qorumaq olduğunu, sonrakı nəsillərə də eyni şuuru aşılamağın vacibliyini vurğulayıblar. Türk Hava Drill Başkanlığımız tərəfdir. Amerika Birləşmiş Ştatları Mark Libbini Azərbaycana yeni səfir təyin edib. Senat səsvermə yolu ilə Libbinin Azərbaycanda səfir vəzifəsinə namizədliyini təsdiqləyib. Qeyd edək ki, Mark Libbi Vaşinqtondakı Milli Hərbi Kollecdə çalışıb. O, 2021-ci ilin iyun ayınadək Amerika Birləşmiş Ştatlarının Brüsseldə Avropa İttifaqı yanındakı missiyasında müvəqqəti işlər vəkili, missiya rəhbərinin müavini işləyib. O, həmçinin müxtəlif vaxtlarda Varşava, Nassau, Nikosiya və Bağdadda siyasi müşavir olub. Həmas Qəzzanın şimalına nəzarəti itirib. Bunu İsrail Müdafiə Qüvvələrinin sözçüsü Daniel Hagari deyib. O bildirib ki, minlərlə Qəzza sakini anklavın şimalında cənub bölgəsinə köçüb. Bu arada İsrail ordusu Həmasın istifadə etdiyi tunellərin dağıdılmasını əks etdirən görüntülər yayımlayıb. Səhər saatlarında Qəzzanın Əl-Şifa xəstəxanasının yaxınlığında güclü partlayış baş verib. Zərbənin İsrail hərbi təyyarələri tərəfindən endirildiyi bildirilir. Partlayışla bağlı əlavə məlumat verilməyib. İsrail ordusu isə Qəzzada Həmasın istifadə etdiyi tunellərin dağıdılmasını əks etdirən video yayımlayıb. Görüntülərdə ekskavatorların yerin altındakı tikililəri aşkar etmək üçün torpağı qazdığı əks olunub. Bildirilib ki, Həmasın tunel şəbəkəsini məhv etmək üçün partlayıcı qurğulardan istifadə edilir. Kadrlarda tunellərin içi də göstərilib. Hərbçilər qeyd ediblər ki, tunellərdə tapılan su və oksigen ehtiyatlarına əsasən demək olar ki, yaraqlılar yerin altında uzun müddət qalmağa hazırlaşıblar. Ordu indiyədək 130-dan çox tunelin məhv edildiyini açıqlayıb. İsrail ordusunun sözçüsü Daniel Hagari Həmasın Qəzzanın şimalına nəzarət itirdiyini deyib. Onun sözlərinə görə Qəzza zolağının minlərlə sakini hərbçilərin çağırışına cavab verərək anklavın cənub bölgələrinə üst tutub. Bugün biz 50 min Qəzza sakininin şimaldan cənuba köçdüyünü gördük. Onlar Həmasın şimalda nəzarəti itirdiyini və cənubun daha təhlükəsiz olduğunu başa düşdükləri üçün köçürlər. Dərman, su və ərzaqla təmin olunacaqları daha təhlükəsiz əraziyə üst tuturlar. Biz cənuba humanitar yardım daşınmasını asanlaşdırmağa davam edəcəyik. Yeri gəlmişkən Rəfah keçid məntəqəsindən su, ərzaq və ilkin tələbat mallarını daşıyan nəqliyyat vasitələrinin Qəzzaya keçidi davam edir. Fələstin Qızılay Para Cəmiyyətinin məlumatına görə son olaraq Qəzza zolağına humanitar yardım daşıyan 106 yük maşını və bir neçə təcili yardım maşını gəlib. Hörmətli tamaşaçılar, bu saatlıq təqdim edəcəyimiz sonuncu xəbəri izlədiniz. Efirimiz isə idman xəbərləri ilə davam edəcək və həmkarım Fəridə Abdullah studiyamızdadır. Salam Fəridə. Salam Ayşə. Buyurun, diqqətimiz sizdədir. Təşəkkür edirəm. Və sonda UEFA Çempionlar Liqasının qrup mərhələsinin 4-cü tura yekunu vurulub. İctimai televiziya vasitəsilə canlı yayımlanan görüşdə Arsenal Sevilyanı 2-0 hesabı ilə məğlub edib. Belə İTV idmana baxdınız. Hörmətli tamaşaçılar, günün, saatın daha doğrusu əsas xəbər və idman mənzərəsi ilə tanış oldunuz. Biz isə sizə bu bayram günündə xoş istirahət arzulayırıq. Salamat qalın.